Bugün dünyada geniş yayılan rəqəmsallaşma bizə o imkanları verir ki, virtual dünyada elektron müstəvidə tək toxunuşla sənədlərimizə hüquqi status da alaq və bir çox elektron xidmətlər paketindən istifadə edə bilək. Daha açıq desək, kağız sərfiyyatı minimuma inir, xidmətlər vətəndaşlar üçün daha əl çatan və asan başa gəlir. Bəs bunun üçün bizdən nə tələb olunur? Xüsusilə elektron imza və asan imza kimlər üçün zəruridir? Və ən əsası, hansı xidmətlər bu tətbiqlərə inteqrasiya olunub? Bütün bunlar barədə mövzu bizim növbəti buraxılışında xəbər tutacaqsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Naxçıvan Televiziyasının efirində mövzu bizim efir vaxtıdır. Girişdə də qeyd etdiyimiz kimi, bugün o dövrdür ki, görülən bir çox işlər rəqəmsallaşıb və bu virtual dünyada da bilinməsi gərəkən vacib məlumatlar var. Elektron imza və asan imza həmin məlumatlardandır. Məhz bu barədə daha ətraflı informasiya sahibi olmaq üçün studiyamızda iki qonağımız var, öncə onları təqdim edək. Qonaqlarımız Naxçıvan Muxtar Respublikası Rabitə və Yeni Texnologiyalar Nazirliyinin Məlumat, Hesablama və İnformasiya Texnologiyaları Şöbəsinin məsləhətçisi Nəzmiyyə Tağılı və Naxçıvan Muxtar Respublikası Dövlət Vergi Xidmətinin Vergi Ödəyicilərinin Xidmət Şöbəsinin rəisi Elçin Babayı. Hoş gəlmişsiniz, təşəkkür edirəm iştirakınız üçün. Bəli, qeyd olunduğu kimi bugün ölkədə bir çox sahədə biz rəqəmsallaşmanı görürük. Və xüsusilə dövlət qurumlarında, həmçin özəl sektorda vətəndaşlara təklif olunan xidmətlərdə elektron dövriyyə daha çox üstünlük verilir, Nəzmiyyə xanım. Misal üçün, nümunə göstərə bilərik, təhsil krediti almaq üçün tələbələr portala girişdə mütləq elektron imza və asan imzanı bilməlidirlər və onunla müraciət etməlidirlər. Elə başlayaq buradan. Elektron imza nədir? Necə əldə olunur? Bu prosedur necə həyata keçirilir? Buyurun. Elektron imza bizim virtual məkandakı imzamızdır. Bununla birlikdə elektron imza virtual dünyada bizim şəxsiyyətimizi müəyyənləşdirmə vasitəsidir. Yəni, hər hansı bir elektron xidmətdən istifadə edərkən, mail göndərərkən və yaxud da elektron hökumət portalında qeydiyyatdan keçərkən, vətəndaş öz elektron imza sertifikatı ilə kimliyini təsdiq edir, sistem onu eyniləşdirir və elektron mühitdə istənilən əməliyyatı aparmağa imkan verir. Yəni, başqa sözlə desək, yəni biz hər hansı bir quruma müraciət etdiyimiz zaman bizdən şəxsiyyət vəsiqəsi tələb olunursa, virtual məkanda da bizim şəxsiyyətimizi təsdiq edən sənəd bizim elektron imza sertifikatımızdır. Elektron imza, elektron sənədi imzalayan şəxsin həmin sənədi imzalayaraq qarşı tərəfə göndərməsi və elektron imza tələb edən xidmətlərdən istifadə etməsi üçündür. Elektron imza anlayışı 20-ci əsrin 70-80-ci illərində ortaya çıxmışdır və əsas mahiyyəti ondan ibarətdir ki, informasiyanı hazırlayan şəxsin həqiqiliyinin yoxlanılması və eyni zamanda bu qarşı tərəfə bu şəxsin kimliyinin müəyyənləşdirilməsinə imkan yaratmaqdır. İnformasiya və kommunikasiya texnologiyaları üzrə milli strategiyaya uyğun olaraq 9 mart 2004-cü ildə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən elektron imza və elektron sənəd haqqında qanun imzalanmışdır. Bu qanuna əsasən elektron imza ilə imzalanmış elektron sənəd əl ilə imzalanmış və möhürlənmiş sənədlə eyni hüquqi qüvvəyə malikdir. Ölkəmizdə qeyd etmək istəyirəm ki, 2012-ci ildən elektron imzanın verilməsinə başlanmışdır. Elektron hökumətin əsas atributlarından sayılan elektron imza müxtar respublikamızda da tətbiq edilməkdədir. Elektron imzadan kimlər istifadə edə bilər? Bunun haqqında məlumat vermək istəyirəm. Elektron imzadan vətəndaşlar, fiziki şəxslər, hüquqi şəxslər, dövlət qurumları, eyni zamanda xarici vətəndaşlar istifadə edə bilərlər. Vətəndaşlar elektron imzadan istifadə edərkən dövlət orqanlarına müraciət edə bilərlər. Elektron imza vasitəsilə rəsmi yazışmalar apara bilərlər, elektron poçt xidmətlərindən istifadə edə bilərlər və eyni zamanda elektron hökumət portalında autentikasiyadan keçərək bu xidmətlərdən istifadə edə bilərlər. Fiziki şəxslər elektron imzada necə istifadə edir? Fiziki şəxslər Azərbaycan Respublikasında fəaliyyət göstərən sahibkarlardır ki, onlar da biznes hesabatlarının imzalanmasında və göndərilməsində istifadə edirlər əsasən. Hüquqi şəxslər Azərbaycan Respublikasında hüquqi şəxs statusuna malik olan şəxslərdir və onlar elektron müqavilələrin imzalanmasında və göndərilməsində istifadə edirlər. Dövlət qurumları isə dövlət işçiləri öz səlahiyyətlərinə uyğun olaraq elektron sənəd mübadiləsində istifadə edə bilərlər. Nəzmiyyə xanım, Elçin müəllim, vurğuladı xüsusilə ki, məhz elektron xidmətlərdən, elektron imza ilə istifadə edən zaman bizim oradakı kimliyimizi təsdiq edir, düzdürmü? Bəli. Həmçinin qeyd etdiniz və xüsusilə sadaladınız ki, bir çox əslində geniş xidmətlər paketi vardır ki, orada ilkin müraciət elektron imza ilə olur və bizə imkan verir ki, virtual dünyada yəni əlçatanlıq daha da aktivləşsin.
Elektron imza bu prosesləri həyata keçirirsə, bəs o zaman asan imza nə üçün vacib hesab olunur və daha çox kimlər üçün zəruridir? Müasir dövrümüzdə biz rəqəmsallaşmanın geniş şəkildə şahid oluruq. Çünki dünya iqtisadiyyatı globallaşır, yeni elektron xidmətlər ortaya çıxır. Rəqəmsallaşma bizim vergi ödəyicilər, vətəndaşların həyatına çox geniş şəkildə giriş edir. Belə bir olan halda isə həmin o rəqəmsallaşmaya, elektron xidmətə giriş üçün ən vacib vasitələrdən biri də asan imza hesabı olunur. Bəs asan imza nədir? Xanım da qeyd elədi kimi, asan imza elektron imza ilə demək olar ki, eyni xüsusiyyətlərə malik bir mobil identifikasiya növüdür ki, yəni bugün biz elektron xidmətlərdən istifadə etdiyimiz zaman mobil imzalar etmək üçün öz kimliyimizi virtual qaydada, rəqəmsal qaydada təsdiqləmək məcburiyyətində qalırıq. Bu zaman bizim köməyimizə asan imza çatır ki, xanım da qeyd etdiyi kimi, bizim əl imzamıza bərabər hüquqi qüvvəyə malik olan bir imza kimi gedir. Yəni bugün biz hər hansı bir sənədi idarədə və yaxud da hər hansı bir müəssisədə fiziki şəxsizə öz müəssisəmizdə imzaladığımız zaman kağız formatında eyni ilə də onu virtual qaydada, elektron qaydada imzalamayıb. Bu zaman bizim köməyimizə dediyim kimi asan imza çatmış olur. Asan imzanın alınmasının kimlər üçün məcbur olduğuna gəldiyimiz zaman isə bugün asan imzanın alınması vətəndaşlar üçün könüllü xarakter daşıya bilər. Çünki vətəndaşlar bugün asan imza aldıqları zaman düzdür, bəzi xidmətlərdən istifadə edə bilirlər. Məsələn, ipoteka kreditinin rəsmiləşdirilməsi zamanı, təhsil haqlarının onlayn ödənilməsi zamanı, əlavə olaraq bir çox sistemlərə giriş zamanı asan imzadan geniş şəkildə istifadə olunur. Amma vergi ödəyiciləri və yaxud da dövlət orqanları, dövlət müəssisələri vardır ki, bunlar üçün asan imza alınması artıq müasir dövrümüzdə böyük bir tələb kimi çıxış eləyir. O da ondan ibarətdir ki, bugün vergi ödəyiciləri tərəfindən vergi bəyannamələrinin təqdim olunması zamanı, digər dövlət orqanlarına hesabatların verilməsi zamanı, gömrükdən mal keçirdiyimiz zaman həmin malların rəsmiləşdirilməsi zamanı, hətta vergi ödəyiciləri arasında müəyyən malların dəyərinin ödənilməsi zamanı asan imza vergi ödəyiciləri tərəfindən geniş şəkildə istifadə olunur. Və digər bir vacib məqam asan imzanın bizim sualımızda qeyd olunduğu kimi rəqəmsal imza ilə fərqlərinə gəldiyimiz zaman isə, yəni asan imzanın tətbiqi elektron imza ilə müqayisə etdiyimiz zaman daha rahatdır. Çünki nəyə görə? Bugün elektron imzadan istifadə etdiyimiz zaman biz müəyyən proqram təminatlarına ehtiyac duyuruq. Yəni biz onu aldığımız zaman bizə müəyyən yaddaş daşıyıcılarında həmin imza təqdim olunur. Sonra kompüterlərimizə bu imzanın istifadəsi üçün müəyyən driverlar yükləməlidir. Amma asan imzada bunların heç birinə ehtiyac duyulmur. Biz sadəcə öz kimliyimizlə təşkilat hüquqi formamızdan asılı olaraq, yəni biz vətəndaşsa vətəndaş kimi, vergi ödəyicisi vergi ödəyicisi kimi, dövlət bələdiyyə orqanlarının nümayəndəsi isə onlar kimi müraciət etməliyik. Buna uyğun əvvəlcə SIM kartları almalıyıq, daha sonra SIM kartı vergi orqanlarında qeyddən keçirtməklə öz mobil nömrəmizdən istifadə edib biz rahat şəkildə bu xidmətlərdən istifadə edə bilirik. Yəni ikinci bir proqram təminatına ehtiyac yoxdur. Yəni asan imzanın mobil versiyası var. Bəli, mobil versiyası vardır. Bəli, biz sadəcə olaraq qeyd etdim ki, biz tutalım ki, hər hansı bir bəyannaməni hazırlayıb bunu göndərmək istəyirik. Bunun üçün kompüterə əlavə bir qurğunun yüklənməsi və yaxud da yaddaş daşıyıcısının salınmağına ehtiyac yoxdur. Biz bəyannamə proqram təminatına giririk və bu zaman bizim telefonumuza sistemə giriş üçün mesaj gəlir. Mesajı təsdiq etdiyimiz zaman, yəni kodu təsdiq etdiyimiz zaman avtomatik həmin girmək istədiyimiz məkan, elektron məkan bizim üzümüzə açılmış olur. Çox rahat və tətbiqi bunun üçün rahatdır. Asan imzanın özündə bu gün tətbiq olunan vaxtı 3 növü var. Yəni birinci tətbiq olunan vasitəsi vətəndaşlar üçündür ki, istifadə olunur. Vətəndaşlar, yəni bu gün öz kimliklərinə yaxınlaşıb əvvəlcə mobil nömrə alırlar asan imzaya uyğun olaraq. Ondan sonra vergi orqanlarına yaxınlaşıb sertifikatlarını əldə edirlər. Vergi orqanlarına və dövlət bələdiyyə orqanlarına gəldiyimiz zaman isə onlar da eyni ilə istər rəhbərlərin adından, istərsə müasirlərin adından yaxınlaşıb asan imza nömrələri alırlar, SIM kartları alırlar. Vergi orqanlarına yaxınlaşaraq daha sonra bunu həmin nömrələri qeyd etdirib keçirərək sertifikat əldə edirlər. Burada bir məqamı nəzərdə çatdırmaq istəyirəm ki, İndi hal-hazırki qanunvericiliyə görə vətəndaşlar üçün asan imzanın xidmət haqqı yoxdur. Yəni xidmət haqqısız bu istifadə olunur, amma vergi ödəyiciləri üçün və dövlət vergi orqanı dövlət və bələdiyyə orqanları üçün isə ilkin qoşulma 18 manat və aylıq 2 manat 50 qəpik olmaqla xidmət haqqı ödənilməklə biz bu sistemdən rahat şəkildə istifadə edirik və bizə bir çox üstünlüklər vermiş olur asan imza sistemi. Nəzmi xanım, Elçin müəllim vurğuladı məhz ödənişlə bağlı məqamları. Elektron imzanı da əldə etmək üçün ödəniş nəzərdə tutulubmu? Və yaxud ümumiyyətlə, bunun da elektron, daha doğrusu mobil versiyası varmı? Qeyd etmək istəyirəm ki, elektron imza ilə bağlı müraciət edən şəxs Naxçıvan Muxtar Respublikası Rabitə və Yeni Texnologiyalar Nazirliyinə müraciət etməlidir. Qanunverici işdə nəzərdə tutulan sənədləri hazırlayaraq Nazirliyimizə müraciət edə bilərlər və bu sənədlər vətəndaşlar üçün, hüquqi şəxslər üçün, fiziki şəxslər üçün və dövlət qurumları üçün ayrı-ayrı
tənzimlənmişdir və bu sənədlər saytımızda yerləşir, saytımızdan əldə edərək onları hazırlayaraq nazirliyimizə müraciət edə bilərlər. Elektron imza üçün ödəniş haqqı müəyyənləşdirilmişdir və bu dövlət qurumları üçün 58 manat, hüquqi şəxslər üçün 72 manat, fiziki şəxslər üçün 36 manat və vətəndaşlar üçün 18 manat təşkil edir. Elektron imza üçün müraciət olunduqdan sonra 3 iş günü ərzində imza hazırlanaraq vətəndaşlara təqdim olunur və imzanın istifadə müddəti hazırlandığı gündən etibarən 3 ildir. Qeyd etmək istəyirəm ki, artıq elektron imzanın mobil versiyası da mövcuddur. SİMA mobil versiyasını Google Store və App Store-dan yükləyərək istifadə edə bilərlər vətəndaşlar. SİMA mobil tətbiqi yalnız vətəndaşlar üçün nəzərdə tutulmuşdur. Gələcəkdə bunun fəaliyyəti daha da genişləndiriləcəyi nəzərdə tutulur. Bəli, Elçin müəllim, bu proseslər ümumiyyətlə mobil tətbiqlərin telefon üzərinə yüklənməsi, daha əlçatan olması, həmçinin rəqəmsallaşma əhatə dairəsini də genişləndirir, daha əlçatan edir. Siz necə ki, xüsusilə vurğuluyursunuz, asan imza vasitəsilə əvvəllər, məsələn, kargüzarlıqda sənədlər, kağızlar nəzərdə tutulursa, artıq biz onları daha operativ şəkildə əlçatanlığını görürük. Bu məqamda istərdik məhz şəhər sakinlərindən sorğumuzu dinləyək, görək vətəndaşlar elektron imza və asan imza ilə bağlı nə qədər məlumatlıdırlar və necə istifadə edirlər. Əməkdaşımız Şəfa Səfərova şəhərdə sorğu keçirib, həmin sorğunu izləyək. Salam. Elektron imzadan istifadə edirsiniz? Yox. Ümumiyyətlə, məlumatınız var elektron imza? Var, var. Asan. Mənim kızım istifadə edir, mən yox. Elektron imzadan istifadə edirsiniz? Xeyr. Ümumiyyətlə, elektron imza, asan imzada məlumatınız var? Az məs, çox yox. Ümumiyyətlə, məlumatınız var, elektron imza, asan imza. Elə belə bir şey var, amma istifadə edəməmişəm. Xeyr. Ümumiyyətlə, elektron imza, asan imzada məlumatınız var? Xeyr, yoxdur. Xeyr. Ümumiyyətlə, elektron imzada məlumatınız var? Xeyr. Elektron imzada məlumatımız var, amma istifadə edəməmişəm. Tamam. Yox, istifadə etməmişəm. Məlumatınız yox, yox. Eləyirəm, qızım, ondan istifadə eləyirəm, bəli, hamısından. Xeyr. Asan imza, elektron imza, bu haqda məlumatınız var? Var, amma istifadə etmirəm. İstifadə etmişəm. Bəli, sorğumuzu izlədik. Sorğuda da qeyd olunduğu kimi, yəni əksər vətəndaşlar məhz məlumatlı olduqlarını, istifadə etdiklərini qeyd etdilər. Ancaq razılaşaq ki, heç xəbəri olmayan vətəndaşlarımızı da gördük, Nəzmiyyə xanım. Bəli. Xüsusilə ölkədə siz vurğuladınız, 2012-ci ildən bu proses başlandı və ekspertlər qeyd edirlər ki, daha çox aktivliyi biz 2020-ci ildən sonra gördük. Bilirik ki, həmin dövrdə pandemiyadan sonra tətbiq olunan sərt karantin rejimi qaydaları elektron dövriyyə üstünlüyü daha da artırdı. Və hazırki dövrdə də yenə irəliyə doğru planlarda məhz rəqəmsallaşma, rəqəmsal iqtisadiyyatın əhatə dairəsinin genişləndirilməsi ölkənin əsas prioritet məqsədlərindən biridir. Ümumiyyətlə, sorğu fonunda qeyd edə bilərikmi, Naxçıvanda bu il ərzində neçə elektron imza əldə olunub? Son illərdə elektron imza ilə bağlı müraciətlərin sayında mühüm artış müşahidə olunur. Muxtar Respublikamızda cari il ərzində 145 dövlət qurumu, 54 hüquqi şəxs, 52 fiziki şəxs və 12-si vətəndaş olmaqla il ərzində 363 elektron imza qanunvericilikdə nəzərdə tutulmuş şəkildə hazırlanaraq aidiyyatı üzrə istifadəçilərə təqdim edilmişdir. Elektron imza nəinki ölkə daxilində, eyni zamanda ölkə xaricində də aktivdir və eyni hüquqi gücə malikdir. Yəni, internet şəbəkəsi olan dünyanın istənilən yerindən elektron imzanın funksiyalarından istifadə edə bilərik. Elektron imza vətəndaşlara bir çox asanlıqlar təklif edir. Nələr təklif edir? Gəlin, bu barədə daha ətraflı məlumat verək, çünki əksər vətəndaş qeyd edir ki, bəs məlumatımız var, ancaq istifadə etmirik. Burada daha çox maarifləndirmə istiqamətində məlumatlığı genişləndirmək lazımdır, çünki siz qeyd edirsiniz. Həm ölkə daxilində, həm də ölkə xaricində internet olduğu müddətcə bizim bir çox işimizi asanlaşdırır. Bəli. Bunu daha ətraflı izah edək, nələr asanlaşır? Yəni, biz hər hansı bir dövlət qurumuna müraciət etmək istəyiriksə, heç bir yerə getmədən bunu asan bir şəkildə elektron imza vasitəsilə rahat şəkildə həyata keçirə bilərik. Bu, vətəndaşların dövlət qurumlarında vaxt ikisinin qarşısını alır. Elektron imza vətəndaş-hökumət, hökumət-vətəndaş, hökumət-biznes və biznes-hökumət arasında informasiya münasibətlərini təmin edir və dövlət orqanları ilə dövlət arasında, dövlət ilə sahibkarlar arasında əlaqələrin şəffaflaşmasını təmin edir. Elektron imzadan bir çox sahələrdə istifadə etmək mümkündür. Bundan vergi ödəmələrinin həyata keçirilməsində, biznes əməliyyatlarının həyata keçirilməsində, sosial
sığorta kartlarının alınmasında, şəxsiyyət vəsiqəsinin verilməsində, arayışların verilməsində, ödənişlərin, cərmələrin həyata keçirilməsində istifadə etmək mümkündür. Bundan əlavə, elektron imzanın elektron sənəd dövriyyəsinə tətbiqi çarcüzarlığa sərf olunan vaxta qənaət edir və işin sistemləşdirməsini təmin edir. Elektron imzanın sosial müdafiə sahəsində tətbiqi çoxsaylı sənədlərin toplanmasının qarşısını almışdır. Bundan əlavə, rəsmi yazışmaların tamamilə elektron formada həyata keçirilməsini təmin edir. Eyni zamanda, vətəndaşların dövlət orqanlarına müraciətinə daha tez zamanda baxılmasını təmin edir və elektron kommersiyanın inkişafına müsbət təsir göstərmişdir. Vətəndaşlar elektron imza ilə bağlı elektron hökumət portalında olan 500-dən artıq xidmətdən istifadə edə bilərlər. Nəzmi xanım ətraflı şəkildə həmin o məqamları vurğuladı, hansı ki kriteriyalar qeyd etdi. Bu sahələrdə elektron imzadan geniş şəkildə istifadə etmək olar. Xüsusilə burada diqqətimizi çəkdi, daha çox dövlət qurumlarında məhz məqamları qeyd etdiniz ki, xidmətlər vətəndaşların əl çatanlığı üçün elektron imzadan üstünlük, yəni o xidmətlər paketindən istifadə üçün daha çox ön planda durur. Bu da Elçin müəllim, məsəl sözə qüvvət olaraq demək olarmı, vətəndaş məmur təmasını minimuma endirir, daha şəffaf və daha sürətli iş prosesini qüvvətləndirir. Və xüsusilə ölkədə vergi sistemində də məhz elektron xidmətlərdən istifadə əsas tələblərdən biridir. Demək olarmı, bəs bu xidmətlər paketində, xüsusilə nələrdə asan imzanın və elektron imzanın olması şərtdir? Deyim ki, rəqəmsallaşma dünya ölkələrinin əsasiyyəti olduğu kimi Azərbaycan üçün də yeni fikirlər açır. Yəni biz bugün siz qeyd etdiyiniz kimi məmur təması olmadan, inzibatçılıq xərcləri çəkmədən, ərazi və vaxt məhdudiyyətinə məruz qalmadan öz evimizdən, olduğumuz məkandan istənilən xidmətləri açıq şəkildə yerinə yetirə bilirik. Bu da rəqəmsallaşmanın biz vətəndaşlara, vergi ödəyicilərinə verdiyi üstünlüklərin əyani sübutudur. Yəni biz bugün hökumət ödəniş portalı, hökumət portalı EGOV AZA girdiyimiz zaman orada müşahidə etsək, orada olan xidmətlərin 70-dən çoxu vergi ilə bağlı olan və asan imza ilə yerinə yetirilən xidmətlərin siyahısına daxildir. Yəni ən çox bu dəqiqə dövlət sistemində EGOVAZ-da elektron xidmətləri təqdim edən orqan vergi orqanları hesab olunur. Və bizim özümüz də vergi orqanları kimi hal-hazırda bir çox elektron sistemlərdən istifadə edirik. Məsələn, bizim özümüzün istifadə etdiyi və bizim fəaliyyətimizin əsasını təşkil edən AVIS adlanan proqram təminatı vardır ki, bu avtomatlaşmış vergi idarə etmə sistemi gedir ki, biz sənədlərin imzalanmasında, ödənişlərlə yazışmalarda, bəyannamələrin yoxlanılmasında, bunun üçün bir çox fəaliyyətlərdə biz kağız istifadə etmədən işlərin demək olar ki, 90%-ni yerinə yetirə bilərik. Bu, yəni bu bizim elektronlaşmaq üçün istifadə etdiyimiz proqram təminatının bizə verdiyi üstünlükdür. Əlavə olaraq, bizim Dövlət Vergi Xidməti tərəfindən yaradılan İnternet Vergi İdarəsi adlanan bir portal vardır ki, vətəndaşlar bu portaldan girməklə öz elektron qaydalarında işlərini görə bilər, vergi ilə bağlı müəyyən yazışmalarını, əməliyyatlarını yerinə yetirə bilərlər. Digəri elektron bəyannamaların təqdim olunmağı ilə bağlı BTP proqram təminatı ki, bəyannamə tətbiqat proqramı gedir bunun adı, bu proqramdan istifadə edərək müəyyən elektron xidmətləri yerinə yetirirlər. Bir məqamı nəzərə çatdırmaq istəyirəm ki, müasir dövrdə, yəni hal-hazırki dövrdə asan imza vasitəsilə 650-dən çox elektron xidmət yerinə yetirmək mümkündür. Mən bunları bir neçəsini sadalamaq istəyirəm. Yəni hökumət ödəniş portalında heç də az rəqəm deyil. Az rəqəm deyil, bəli. Hökumət portalına girdiyimiz zaman biz vergi bölməsini seçdiyimizdə bizim qarşımıza bir çox xidmətlər çıxır. Məsələn, bunlardan bir ikisini mən vurğulamaq istəyirəm. Onlayn qaydada vergi sotunu alınmaq üçün ərizənin verilməsi, vergi orqanlarına müəyyən ərizələrin, şikayətlərin göndərilməsi, bəyannamələrin təqdim olunması ilə bağlı məqamlar, vergi ödəyiciləri tərəfindən banklarda hesab açılmağı ilə bağlı məqamlar, vergi ödəyicilərinin obyektlərinin qeydiyyata alınmağı ilə bağlı müraciət, nəzarət kassa aparatlarının qeydiyyata alınmağı ilə müraciət və bunun üçün bir çox fəaliyyətlər, yəni hamısını sayıb burada qurtarmaq olmaz. Mən qeyd edib, o da 70-ə çox fəaliyyət vardı vergi ilə bağlı. Bunların hamısı asan imza vasitəsilə rahat şəkildə yerinə yetirilir. Əlavə olaraq, vətəndaş kimi müraciətlər dediyimiz zaman, yəni biz demək olar ki, hər birimiz bu sahəyə maraqlı və ya da istifadə eləmişik, ipoteka kreditləşməsinin yerinə yetirilməsi üçün. Məsələn, vətəndaş ipoteka almaq istəyir, bank tərəfindən buna başlıca şərt kimi qoyulur ki, asan imza sertifikatına malik olmalısan və gidib sən onlayn qaydada müraciətini banklara təqdim eləməlisən ki, ipoteka kreditinin rəsmiləşməsi həyata keçirə bilsin. Yəni, bu asan imza bizim müasir dövrümüzdə vətəndaşlarımıza bir çox üstünlüklər verir. Ən əsas vacib məqam da ondan ibarətdir ki, istər elektron imza asan imzada olsun, əgər asan imzası, rəqəmsal imzası vardırsa bu gün vətəndaşın iş yerindən və yaxud da olduğu məkandan, öz evindən kənara getmədən rahat şəkildə, sıfır maliyyətlə, inzibatlıq xəstələri çəkmədən və vaxt içində məruz qalmadan öz işlərini rahat şəkildə yerinə yetirə bilirlər. Bu da asan imzanın müasir dövrümüzdə vətəndaşlara, vergi ödəyicilərinə, dövlət orqanlarına verdiyi üstünlüyün əyani sübutudur.
Elçin müəllim, bu sadaladınız həmin məhz elektron xidmətlərlə bağlı xüsusi məqamları. Nəzmi xanım, siz qeyd etdiniz ki, bəs həm elektron imza ilə imzalanan sənədlər əllə imzalanmış və mühürlənmiş sənədlər qədər, yəni əsaslı tutulur. Və xüsusilə də qeyd etdiniz ki, ən son olaraq elektron imzanın sima mobil versiyasının olması da məhz vətəndaşlara bu prosesi daha da sürətləndirməsi üçün bir dəstəkdir. Biz burada qeyd edirik elektron hökumət portalını, ümumiyyətlə virtual dünyada bizim kimliyimizi təsdiq edən asan imza və elektron imzadan. Gəlin razılaşaq ki, bugün dünyada digər bir məsələ də var, informasiya təhlükəsizliyini qorumaq. Bax, burada asan imza və elektron imzanın təhlükəsizliyi necə qorunur və necə bərpa olunur? Qeyd etmək istəyirəm ki, elektron imza bütün beynəlxalq təhlükəsizlik standartlarına tam cavab verir. Son illərdə informasiyanın inkişafı ilə əlaqədar olaraq informasiyanın təhlükəsizliyi məsələsi çox vacib bir məsələ kimi ortaya çıxmışdır. İnformasiyanın mübadiləsi zamanı göndərilən informasiyanın məxfiliyinin qorunması mühüm bir məsələdir. Dövlət orqanları ilə aparılan əməliyyatlar zamanı vətəndaşın şəxsi məlumatlarının üçüncü tərəfin əlinə keçməməsi üçün müxtəlif təhlükəsiz sistemlər yaradılır və bunlar getdikcə genişlənməkdədir. Bununla əlaqədar elektron əməliyyatlar həyata keçirərkən informasiyanın təhlükəsizliyi ilə yanaşı, eyni zamanda həmin şəxsin kimliyinin müəyyən olunması çox vacib bir məsələdir. Yəni, dövlət orqanı bilməlidir ki, ona müraciət edən şəxs kimdir və bunun hüquqi əsası olmalıdır. Bu da elektron imzanın zəruriliyini göstərir. Mövcud şəbəkədə elektron təhlükəsizliklə bağlı zərurətlər yaranır ki, elektron imzanın üstünlükləri ilə bu məsələlər həll olunur. Elektron imzanın bir sıra üstünlükləri vardır. Bunlardan biri məxfilikdir. Yəni, sənədlərin və informasiyanın mübadiləsi zamanı, məlumatların mübadiləsi zamanı üçüncü bir şəxs bu məlumatları izləyə bilməz. Yəni, məxfilik tam şəkildə qorunur. İkinci elektron imzanın digər bir üstün cəhəti bütünlükdür ki, üçüncü bir şəxs məlumatların mübadiləsi zamanı bu məlumatlara müdaxilə edib dəyişdirə bilməz, bütünlük tam şəkildə qorunur. Üçüncü tanınmadır ki, yəni məlumatların və sənədlərin mübadiləsi zamanı həmin məlumatları göndərən şəxsin həqiqiliyinə heç bir şübhə yaranmır. Və dördüncü olaraq inkar edilməzlikdir ki, məlumatların və sənədlərin mübadiləsi zamanı məsuliyyətdən yayınmanın və iddiaları aradan qaldırır. Və bir neçə saniyə ərzində imzalanan sənəd dünyanın istənilən yerinə göndərilə bilir və bu çox rahatlıq təşkil edir. Elektron imza token şəklində vətəndaşlara təqdim olunur və bunun istifadəsi üçün lazım olan proqram təminatı tokenə yüklənmiş şəkildə verilir və bununla birlikdə eyni zamanda vətəndaşa PIN kod və POK kod olan, məxfi kod olan zərf təqdim olunur. PIN kod 3 dəfə yanlış daxil edildiyi zaman imza bloka düşür və POK kod vasitəsilə bunu açmaq mümkündür. İmzanın identifikasiya kodunun, yəni məxfi kodunun hər hansı bir şəxsə bildirilməsi ciddi pozuntu halı hesab olunur və vətəndaş əgər elektron imza kartını itirmişdirsə, bununla bağlı dərhal Naxçıvan Muxtar Respublikası Rabitə və Yeni Texnologiyalar Nazirliyinə müraciət edərək həmin imzanın fəaliyyəti dayandırmalıdır. Çünki bu burada artıq təhlükəsizlik pozulmuşdur. Yəni, vətəndaşın özü də bu təhlükəsizlik məsələsində maraqlı olmalıdır, bəli, sözsüz ki, çünki onun bütün rəsmi məlumatları həmin o portalda əlçatanlıq olaraq digər başqa şəxslərin əlinə keçə bilər. Bəli. Təşəkkür edirəm Nəzmiyyə xanım, Elçin müəllim. Düşünürəm ki, biz ətraflı olaraq elektron imza və asan imza ilə bağlı mühüm məqamları qeyd etdik. Xüsusilə Nəzmiyyə xanım məhz Sima mobil tətbiqini vurğuladı. Bu da onu göstərir ki, irəlidəki dövrdə daha geniş xidmətlərin məhz bu elektron imza və asan imza inteqrasiyası da gözlənilərdir. Çünki irəliyə dövr bütün inkişaf etmiş ölkələr rəqəmsallaşmaya gedir. Həmçinin bir mənalı olaraq təsdiq olunur ki, vaxt puldur və biz zamanla yarışırıq. Yəni, bu da o deməkdir ki, daha cəld, koordinasiyanı daha sıx və düzgün quran qazanır. Həmçinin dövrün gətirdiyi tələb rəqəmsal iqtisadiyyatın əhatə dairəsini genişləndirir və bugün bizim haqqında danışdığımız elektron imza, asan imza isə kargüzarlıq işini təkmilləşdirir, əlavə xərcləri aradan götürür, vətəndaşın işini daha asan, əlçatan və şəffaf həyata keçirməsi üçün həm dövlət qurumlarına, həm də vətəndaşa geniş imkanlar açır. Çox sağ olun, təşəkkür edirəm ətraflı məlumatınız üçün. Bəli, hörmətli tamaşaçılar, bugün biz mövzu bizlikdə elektron imza və asan imzadan danışdıq. Növbəti buraxılışımızda başqa bir mövzu ilə görüşənə dək sağ olun, sağlıqla qalın.